Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sosial şəbəkələrdə və kivlərdə yeni klinikada koronavirus xəstəliyindən müalicə alan xalq artisti Arif Quliyevin xəstəxanadan görüntüləri yayılıb. Təbibdən verilən məlumata görə, həmin videonu çəkən tibb bacısı cəzalandırılıb. Bildirək ki, koronavirus xəstələrinin müalicəsi zamanı reanimasiya otağına telefonla giriş qadağandı. Amma xalq artistimizin sipap aparatına qoşulmuş vəziyyətdə görüntüsünü xəstəxanada çalışan kiçik tibb işçisi çəkib və onun nüfuzlu şəxs olduğunu düşünərək paylaşıb. Ulduz müharibələri və Indiana Jones kimi məşhur filmlərin ulduzu Felix Silla dünyasını dəyişib. Son xəbər az axşam aza istinadən bildirir ki, sənətçi 84 yaşında vəfat edib. Bu haqda aktyor Jill Gerard Twitter hesabında paylaşım edib.